Atana hörməti sağkən elə. Öləndə eləsən qəpiyə dəyməz. Qaldırsan məzarını uzadar kimi, küllükdən yığılmış təpiyə dəyməz. Alsan sinən üstə, gəzsən dağları, sücənli, sümbüllü, güllü bağları. Yadına salsan da keçən çağları yüz ildən çürümüş kötüyə dəyməz. Müqəddəs bir ömür boyu atanı, Allah bağışlamır ata atanı, bir gün atacaqlar ata atanı. Bunda şunu biləsən gələcək.